Türkiye'deki zelzele ile bağlı seslenen suikast nezeryeleri garibe görünür. Təbii ki, bu da bir yanaşmadır, lakin mümkünlüğü sual altındadır. Müxtəlif iddialar olsa da, indiyə qədər süni zelzele yaradılması təsdiqini tapmayıb. Süni zelzelenin törədilməsi yerin qırılma xətlərinə müdaxilə deməkdir və belə müdaxilənin yarada biləcəyi risklər təkcə hədəfdə olan ölkəni əhatə etməyə bilər. Bu sahənin mütəxəssisləri də süni zelzelenin yaradılabilməsi versiyasını təksib edir. Bu fikrin istinad nöqtəsi Türkiye'nin seçkiyə hazırlaşdığı vaxt dəhşətli zelzelenin baş verməsidir. Nəticə baxımından müzakirə etmək olar, hərçənd Türkiye'de siyasi vəziyyətə təsir etmək üçün belə bir silahın, əgər varsa, istifadəsinə ehtiyac yoxdur. Qərb mediasının manipulyativ informasiyaları ilə belə prosesləri yönləndirmək imkanları var. O başqa məsələ ki, baş verən zəlzələnin nəticələrindən siyasi maraqlar üçün istifadə etməyə çalışacaqlar, xüsusilə seçki kampaniyasında bu məsələ ağırlıq təşkil edəcək. Eyni zamanda dağıntıların Türkiyə iqtisadiyyatına vurduğu zərərin böyüklüyü də hakim partiyanın işini çətinləşdirir. Lakin burada seçkidə həlledici ola biləcək bir məqam da diqqətdən qaçmamalıdır. Müxalifət seçki kampaniyası apararkən, hakim partiya zəlzələ bölgəsində görəcəyi işlərlə kampaniyasını praktiki olaraq göstərə bilər. Türkiye'de baş veren zelzeleden sonra lira rekord hedde düşüb ve onun esas fond bazarı 1.35% ucuzlaşıb. Bizim yol. Info haber verir ki, Reuters in verdiği məlumata göre erken ticarette lira dolar karşısında 18.85'e düşüb. İtkilerin büyük hissesi bərpa edilib. Zelzela ülkede doların təzyiqini, geosiyasi riskleri ve inflasiya göstericilerini artırıb. İstanbul Birjası Borsa İstanbul zəlzələ bölgəsində bir neçə şirkətin səhmləri ilə əməliyyatları müvəqqəti dayandırdığını açıqlayıb. Fevralın 6 günə keçən gecə Türkiyə və Suriyanın sərhədyanı bölgələrində 7-8 bal gücündə güclü zəlzələ baş verib. Ardınca onlarla aftershock baş verib. Bu, Türkiyədə 1939-cu ildən bəri ən güclü zəlzələdir. Yeraltı təkanlar Misir, Livan və İraqda da hiss olunub. Zəlzələ nəticəsində 1000-dən çox bina dağılıb. Fevralın 6-da gün ortadan sonra Türkiye'de ikinci güclü zelzele baş verib. 7 fevral 2023-cü il tarixinə Türkiye ve Suriye'de baş veren zelzele zamanı ölenlerin sayı 5000'i keçib. 21 May 2018-ci ildə Türk lirası dollar karşısında rekord həddə düşüb. 2018-ci il avqustun 12-də Erdoğan Türkleri lirəni xilas etmək üçün öz valitalarını banklara təhvil verməyə çağırıb. 2018-ci ilin sentyabrında liranın ucuzlaşması səbəbindən Türkiyə ixracatçıları valiyyədə gəlirlərinin 80%-ni satmağa məcbur etdi. 2020-ci il noyabrın 7-də Erdoğan liranın rekord dərəcədə ucuzlaşması fonunda Mərkəzi Bankın rəhbərini dəyişib. İnvestorlar Türkiyə və Suriyadakı dağıdıcı zəlzələnin nəticələrini qiymətləndirməklə yanaşı, Çindən tələbatla bağlı optimist gözləntiləri qoruyub saxlayırlar. Brent markalı neftin aprel futureslərinin qiyməti 0.99% artaraq 1 bareli 81.79 dollara, T markalı neftin mart futureslərinin qiyməti isə 1.7% artaraq 1 bareli 74.9 dollara çatıb. Türkiyə və Suriyadakı dağıdıcı zəlzələ bazar ertəsi baş verib. Kivin məlumatına görə, zəlzələ nəticəsində Türkiyənin İri Ceyhan neft terminalında əməliyyatlar dayandırılıb. Suriyada isə Tartus əyalətində ən böyük neft emalı zavodunun fəaliyyəti dayanıb. Bununla belə, traderlər əvvəlki kimi karantin məhdudiyyətləri zəiflədikdən sonra Çindən tələbatın canlanacağına ümid edirlər ki, bu da iqtisadi proqnozlara öz müsbət təsirini göstərib. Çin dünyada ən böyük neft istihlakçılarından və idxalçılarından biridir. Bu səbəbdən ölkənin iqtisadiyyatı ilə bağlı gözləntilər neftə tələbat proqnozlarına təsir göstərir. İnvestorlar həmçinin Saudi Aramco şirkətinin ötən gün Asiya, Avropa və ABŞ istihlakçıları üçün neftin mart ayı üzrə buraxılış qiymətlərini artırdığına diqqət yetiriblər.